Bir növü o dövr dəyişdikcə jurnalistlərə verilən ithamlar hamısında demək olar ki, eynidir. İndi də qaçaqmalçılıq, pul qaçaqmalçılığında itham olunur jurnalistlər və biz də o ithama tuş gələn jurnalistlərdən biriyik. Ayın 11-də Kanal 13-ün YouTube platforması üzərində yayımlanan Kanal 13-ün fəaliyyətinin dayandırılması ilə bağlı Səbail rayon məhkəməsi səhv etmirəmsə İlkin Rüstəmov hökm çıxartdı ki, Kanal 13 fəaliyyətini dayandırsın. Yəni çox gülməli. Mən buna gülürəm, çünki YouTube üzərində yayılan kanalları, yəni hansı ağla xidmət bu qərar versin, necə bağlaya bilərsən? Bu sənin əlində olan bir şey deyil axı. Xanım Əliyeva hüquq mühafizə orqanlarının İctimaiyyətlə Əlaqələr Şöbəsinin ritorikası ilə danışdı. Nəzərə almaq lazımdır ki, ölkədə fəaliyyət göstərən insan haqları üzrə müvəkkil kabinetdən, hökumətdən qanunvericiliyə görə asılı vəziyyətdə olmayan bir hüquqi orqanizmdir. Amma çox təəssüf ki, gedişat və sonuncu açıqlama onu ortaya qoyur ki, əslində hakimiyyətin repressiya siyasətindən məsul olan dairələrin və hüquq mühafizə orqanlarının ritorikasının təkrarını gördük biz xanım Əliyevanın çıxışında.